Salam hörmətli izləyicilər, hər vaxtın xeyir olsun. Biləcəri qəsəbəsində mərkəzdə 3.5 dotda belə bir möhtəşəm həyət evimiz çıxıb satışa. Şəxsi tikilidir, aşağı hissə qarajlandı. Mərtəbələr arası monolit betondur. Bura həyətidir. Həyətində üzüm talvarı var. Bura bax hissəsidir. Evin yan tərəfindən keçmək olur. Yan tərəfi, arxa tərəfi boşdur. Bu hissədən baxaq. Həyətdə burada sanitar qovşağı da var. Bura qarajıdır. İki maşınlıq qarajı var. Yuxarı hissədə monolit betonlandı. Həyətdən bu hissədən baxaq. Həyətdə bu hissədə bulaqda yığılıb. Buradan da baxaq, arxa tərəfə də keçmək olur. Bura birinci mərtəbənin dəhlizidir. İri geniş dəhlizi var. Pol parketdir. Solda bu hissədə qonaq otağıdır. Birinci mərtəbədə yataq otağıdır. Bütün pəncərələrin qarşısı açıqdır. Pilləkənin altında qladovkası var. Pilləkən də betonla yığılıb. Bura sanitar qovşağıdır. Sanitar qovşağı ayrı-ayrıdır. Komba aparatı da bu üstədə quraşdırılıb. Sanitar qovşağına baxaq. Bura mətbəxidir. İri mətbəxi var. Mebellər də bağlı mebellərdir. Pəncərəsi öz həyətinə baxır. Qalxaq ikinci mərtəbəyə. İkinci mərtəbənin dəhlizidir. İkinci mərtəbədə bir yataq otağı. Yataq otaqları da iridir. Bura ikinci yataq otağı. Yataq otaqları genişdir hamısı. Evin ilkin qiyməti təyin olunub 255 bin manat. Real alacaq qiymətdə indirim olacaq. Yenə burada iri bir qonaq otağı var. Bu qonaq otağından, balkona çıxışı var. Bir yataq otağı da buradadır. Əgər sizin də satış təmləkiniz varsa, bizə müraciət edin. Qısa zamanda satışına kömək edək. Kanalımıza abunə olmağı unutmayın. Kanalımıza abunə olun ki, yeni evlər satışa çıxanda xəbəriniz olsun. Sağ olun, bu qədər.